prezidentdə namizədlərin debatlarını izləyirsiniz? İzləyirəm, amma bizə açmır ürəyimizi. Ən çox kimin çıxışları xoşunuza gəlir? İstəm, heç. Narazıyıq bizim ölkənin adamlarının. Ona görə hüquqlarımız tapdalanır. O qədər başımıza oyun gəlir, qanun baxmır. Şəxsən 6 övlad anasıyam. Nə polis baxır şikayətmə, nə məhkəmə baxır. Evim əlimdən çıxıb, pulum əlimdən çıxıb. Pul alanlar dəli kağız açır özünə. Evimi də əlimdən çıxardılar, deyirlər sürüşmə gedib. Yəni, mənim heç evimin yeri bilinmir. Bu dəqiqə yataqlarda 6 uşağına baxıram, ancaq hüquqlarını tapdalanır. Yəni, bu ölkəni sevmirik. Prezidentə namizədlərin debatlarını izləyirsiniz? Yox. Bəs niyə bu sizi bir vətəndaş kimi maraqlandırmır? Onsuz da birlikdə prezident kimdir? Yəni, seçkin nəticələrini əvvəldən bilirsiniz? Hə, bildim. Hə, İlham Əliyev. Sağ olun, siz. Heç yəni, maraqlandığım mövzu deyil, ən ki. Bir də üç qardaşım öldürüblər Xırdalan şəhərində. 16-cı il oktyabrın 3-dən mən o cinayəti araşdıra bilmirəm. Yəni, bu boyda hüquqlar tapdalanmaz. Meyitlərin əlimdə dəlmə deşik, bütün təziklər təsir altında qalmış, döyülmüş, diz qapaqları çıxmış. O vəziyyətdə əlimdə sübutlar var, şəkil var. İki dənə qardaşımı bir gündə öldürdülər, üçüncünü də qorxuzludurlar, yatağa düşdü, öldü. Dördüncü də infarkt keçirib. Heç bir ədalət qanun bizə baxmır. Ona görə bu ölkəni nə seçkisini sevmirik, nə prezidentini sevmirik. Qanun bizə baxmır. Yalan deyirəm. Bax, hamı görür. Bu dəqiq əziyyət çəkirəm, mən stres keçirdirəm. Ürəyimdən nələr keçir, onu bir Allah bilsin, zorla ayaq üstə dururam. O cinayəti açmırlar. Mənim iki qardaşımı bir gündə polislər öldürüb. Yol qayları. Aparıb kameraya salıb, amma bu cinayətin üstü açılmır. Bu ölkə nəyə baxır, bilmirəm. Cəbrayıl rayonunun sakinidir. Əlövsət İsrafil oğlu, Musayevə Nazakət ulu qızı. Dəfələrlə prezident aparatına da şikayət vermişəm. Hər yerə, polisə də. Ancaq onlardan pul alır, şikayətə baxmırlar. Şəxsən bu ölkəni istəmirik. Bu dəqiqə yataqxanadayıq, Ermənistan qaşqınıyıq. Biz öz torpağımızı, dövlət verdiyi torpağımızı geri qaytara bilmirik. Ona buna satırlar. Və yersiz qalmışam yataqxanada. Xahiş eləyirəm, bir tədbir görürsün. Sosial ala bilmirik. İndi də aparat çıxardıblar, aparat gündə bir bəhanə eləyir. Ancaq 130 manata işləyən bir qadına. Dövlət baxmır. Xeyr. Xeyr. Bəs niyə görə izləmirsiniz? Maraqlı deyil bu sizə bir vətəndaş kimi. Nə bilirəm. Çox, nə bilmək gərək. Seçkiyə boş-boşuna alır seçkilər. Bizə xeyir var. Yoxdur. İşsiz qalmışıq. İkinci qrup əliyəm 55 maaş alıram. Pensiya alıram. Artsınlar da. Nə olsun? Hökumətdir, yaxşı hökumətdir eləyir ki, bizdə ki, onu seçək, onu qalından edək. Xeyir yoxdur bizdə. Biz heç bunu seçmirik. Nə seçkiyə gedirik, nə bir şey gedirik. Əlbəttə, biz bacardığımız qədər izləyirik. Ən çox kimin çıxışı xoşunuza gəlir? Yəni, hər bir kəs özü, yəni, haqda çıxış eləyir. Yəni, nə deyə bilərəm? Yəni, onlardan hansını real namizəd kimi görürsünüz ki, bu adam prezident ola bilər? Nə bilim, belə baxana, siyasətlə çox maraqlanmıram. Düz ancaq daha çox istəyərdik ki, kim daha çox layiqdirsə bu xalqı, kim daha çox düşünürsə o prezidentlə namizədliyini versin və gələcəkdə o prezident kimi seçilsin. Yox, izləmirəm elə bir şey. Nəyə görə bəs bu sizi maraqlandırmır bir vətəndaş kimi? Yox, nə görə maraqlandırsın ki? Xeyr, elə də heç izləmirəm. Bəs nəyə görə bu sizi bir vətəndaş kimi maraqlandırmır? İşdən vaxt olmur axı. Tezdəndən axşama kimi işdə oluruq, vaxt olmur. Nəyəsə başqa əlavə şeylərlə maraqlanmağa. Bəs səsinizi kimə verəcəksiniz? Təbii ki, cənab prezidentimizə, İlham Əliyevə. Bəli, bəli. Hansılarının çıxışı daha çox xoşunuza gəlir? İlham Əliyevin çıxışı çox gözəldir, onun qalmağı laf çox gözəldir. Axı, İlham Əliyev debatda iştirak eləmir? Eləməsə də, amma onun seçilməyə yaxşıdır. Prezidentliyə namizəd biz elə İlham Əliyevi. Yəni, debatları izləyirsiniz deyə soruq. İzləyirik, hə. Amma biz elə məsləhət görərik ki, İlham Əliyev olsun. Çox gözəl yaşayırıq, şükür. Vəziyyət hamının yaxşıdır, kasıb yoxdur. Kim gələcək, nə olacaq, onu heç kim bilməz. Mən kasıbam.
Yox, şükür, kasıb deyilik. Əvvəlki vəziyyət yadımızdan çıxmayıb.